Tempo Trips və 365 Turizm məhdud məsuliyyətli cəmiyyətinin vəzifəli şəxslərinin qanunsuz əməlləri barədə daxil olmuş çoxsaylı vətəndaş müraciətləri əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində araşdırma aparılıb. Araşdırma zamanı həmin şirkətlərin vəzifəli şəxslərinin qabaqcadan əlbir olub vəzifə səlahiyyətlərindən sui-istifadə edərək xarici ölkələrdə işlə təmin edilmək məqsədi ilə onlara müraciət etmiş çoxsaylı vətəndaşlara yalan vədlərin verilməsi yolu ilə sonuncuların külli miqdarda pul vəsaitini qanunsuz olaraq ələ keçirmələrinə əsaslı şübhələr müəyyən edilib. Fakta görə Baş İdarədə Cinayət Məcəlləsinin 178.3.2 dərəd uzluq külli miqdarda ziyan vurmaqla törədilibdə və 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda maddələri ilə cinayət işi başlanmaqla ibtidai istintaq aparılır. Qeyd edilən şəxslərin qanuna zidd əməllərinə məruz qalmış vətəndaşlardan Baş Prokurorluğun 961 çağrı mərkəzinə, Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin 161 qaynar xat əlaqə mərkəzinə, eləcə də sosial şəbəkələrdəki səhifələrinə müraciət etmələri xahiş olunur.